Info Xəbər kanalımıza xoş gəlmişsiniz. Erməni vandalizmçiləri kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Ukrayna hərbiçiləri ötən gün ərzində Rusiya ordusunun 7 tankını, 2 piyada döyüş maşınını, 6 artilleriya sistemini və bir neçə hərbi avtomobilini məhv edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin Baş Qərargahının operativ məlumatında bildirilib. Bundan başqa Ukrayna müdafiəçiləri gün ərzində Rusiya ordusunun 7 hücumunu dəf edib və 3 BMP 3-ünü ələ keçirib. Həmçinin hava hücumundan müdafiə bölmələri düşmənin hava hədəflərini, yəni 2 PUA, 4 təyyarə və 1 Toçka U raketini vurub. Ukrayna sülh məramlarının göndərilməsi Rusiya ilə NATO arasında birbaşa toqquşmaya səbəb ola bilər. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov deyib. Polşalı həmkarımız artıq bildirdilər ki, NATO samiti olacaq, sülh məramlı göndərməliyik. Ümid edirəm ki, onlar təhlükənin nə olduğunu başa düşəcəklər. Bu Rusiya və NATO silahlı qüvvələri arasında birbaşa toqquşma olacaq deyə Lavrov bildirib. Putin 3 günə Ukraynanı ələ keçirəcəyini gözləyirdi. Bunu qərb hərbi ekspertləri də, düşmənlərin sənədləri də, əsir düşən rusların xəbərləri də təsdiqləyib. Lakin Rusiya prezidentinin planları Ukrayna silahlı qüvvələrinin cəsarətli və peşəkar müdafiəsi qarşısında iflasa uğradı. Bunu Ukrayna Daxili İşlər Nazirinin müşaviri Anton Gerishenko Telegram hesabında qeyd edib. O bildirib ki, hazırda Putin Rusiya ordusunun komandanlığına qələbə üçün yeni tələblər qoyub. Rusiya rəhbəri aprelin 21-dən mayın 7-sinə də qarşıya qoyulan məqsədlərə nail olmaq əmr edib. Gerishenko vurğulayıb ki, məsələ ilə bağlı Putin martın 21-də Patrushev, Shoigu, Gerasimov və Bortnikovla video konferans vasitəsilə görüş keçirib. Cəbhədəki mövcud vəziyyətin müzakirəsi zamanı söhbət rus qoşunlarının itkilərindən gedirdi və Gerasimov itkilərə əhəmiyyətli hesab edir. Putin Gerasimovun sözünü kəsərək dedi ki, bunlar məqbul itkilərdir və qələbədən sonra əldə olunacaq məqsədlərlə müqayisədə heç nədir. Onun sözlərinə görə Putin qeyd edib ki, 21 apreldən 7 maya kimi Ukrayna rəhbərliyi təslim olmağa məcbur edilməli və saziş imzalamalıdır. Belə ki, mayın 9-unda qələbə paradının keçirilməsi planlaşdırılır. Erməni nəşri Past belə bir məlumat yayıb ki, aprelə dək Nikol Paşinyanın Moskva səfərinə dək Ermənistan Xarici İşlər Nazirliyində Azərbaycanla sülh müqaviləsinin hazırlanması üçün işçi qrup yaradılacaq. Bu, ilk baxışda pozitiv xəbərdir. Ancaq əgər bu işçi qrupu ötən ilin əvvəlində Ermənistan hökumətinin kommunikasiyaların açılması ilə bağlı yaratdığı işçi qrupu kimi fəaliyyət göstərəcəksə, yəni heç bir nəticəsi olmayacaqsa, demək, İrəvan yenə gözdən pərdə asmaq, sülhpərvər kimi görünmək və vaxtı uzatmağı hədəfləyib. İrəvandan vaxtaşırı ziddiyyətli açıqlamalar gəlir. Şəxsən Nikol Paşinyan özü dəfələrlə özünü inkar edən mövqelər sərgiləyib. Əgər Ermənistan həqiqətən Azərbaycanla sülhə hazır idisə, o halda Zəngəzur dəhlizinin açılması ilə bağlı yersiz müqavimət göstərməzdi. Ancaq məlum olduğu kimi, İrəvan müxtəlif bəhanələrlə prosesi uzatdığı üçün Azərbaycan-İranla dəhliz anlaşmasına getdi. Hansı ki, Zəngəzur dəhlizinin açılması ilk növbədə Ermənistanın özünə lazım idi və faktiki olaraq ermənilərin xilası baxımından önəmli layihə idi. Budur, iki gün əvvəl açılmış Lars buraxılış məntəqəsi yenidən əlverişsiz hava ucbatından qapanıb və Ermənistan çarəsiz duruma düşüb. Ancaq miskin həyatı seçən ermənilər yenə də daşı ətəyindən tökmək istəmir. Qeyd edək ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Antalya Diplomatiya Forumunda çıxışı zamanı Azərbaycanın münaqişə sonrası mərhələdə sülh quruculuğu səylərindən bəhs etmişdi. Eyni zamanda Türkiyə Xarici İşlər Nazirliyinin rəhbəri Mevlut Çavuşoğlu erməni həmkarı Mirzoyanla görüşdə sülhə çağırış etmişdi. Bütün bunlardan sonra da İrəvanın Bakının təqdim etdiyi sülh təkliflərinə razılıq verməməsi bu ölkənin gerçək mahiyyətini bir daha göstərdi. Qeyd edək ki, Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva
Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşması istiqamətində ölkəmiz tərəfindən atılan addımlara, Ermənistanla sülh müqaviləsi imzalamağa hazır olmağımıza dair ən yüksək səviyyədə edilən bəyanatlara baxmayaraq, ötən müddət ərzində Ermənistan tərəfindən buna qarşılığın verilmədiyini qeyd edib. Məlumat verildiyi kimi, növbəti addım qismində Azərbaycanın bir neçə gün öncə İki dövlət arasında münasibətlərin yaradılması üçün baza prinsiplərinə dair təklifi vasitəçilər tərəfindən Ermənistana təqdim edilib. Xarici İşlər Nazirliyinin rəsmisi deyib. Burada iki dövlət arasında münasibətlərin normallaşması üçün aşağıdakı 5 baza prinsipləri əks olunub. Dövlətlərin bir-birlərinin suverenliyi, ərazi bütövlüyü, beynəlxalq sərhədlərin toxunulmazlığı və siyasi müstəqilliyini qarşılıqlı şəkildə tanıması. Dövlətlərin bir-birlərinə qarşı ərazi iddialarının olmamasının qarşılıqlı təsdiqi və gələcəkdə belə bir iddianın qaldırılmayacağına dair hüquqi öhdəliyin götürülməsi, dövlətlər arası münasibətlərdə bir-birlərinin təhlükəsizliyinə həddə törətməkdən, siyasi müstəqillik və ərazi bütövlüyünə qarşı hədə və gücdən istifadə etməkdən ha belə BMT nizamnaməsinin məqsədlərinə uyğun olmayan digər hallardan çəkinmək, dövlət sərhədinin delimitasiyası və demarkasiyası, diplomatik münasibətlərin qurulması, nəqliyyat və kommunikasiyaların açılışı, digər müvafiq kommunikasiyaların qurulması və qarşılıqlı maraq doğuran digər sahələrdə əməkdaşlığın qurulması. Qeyd etmək istərdik ki, iki dövlət məhz bu baza prinsipləri əsasında intensiv, substantiv və nəticəyə yönəli danışıqlar apararaq iki tərəfli sülh sazişini yekunlaşdıra bilərlər, deyə vurğulanıb. Ermənistan isə Azərbaycanın iki ölkə arasında sülhlə bağlı baza prinsipləri təklifinə cavab verib. İrəvan Azərbaycanla sülh sazişinin imzalanması üzrə danışıqların təşkili üçün ATƏT-in Minsk qrupunun həmsədrlərinə müraciət etdiyini də açıqlayıb. Düzdür, siyasi və iqtisadi strateji araşdırmalar mərkəzindən təhlilçi Benyamin Poqosyani deyə edib ki, Ermənistan rəhbərliyi Dağlıq Qarabağ Azərbaycanın bir hissəsi kimi tanımağa psixoloji olaraq hazırdır və vəzində Qarabağın erməni əhalisinin haqları məsələsinə irətli sürəcək. Amma biz bunun simptomlarını görmürük. Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Vanunanyan isə deyib ki, Azərbaycanla sülh müqaviləsinin imzalanması hökumətin gündəliyində duran prioritet məsələlərdən biridir. Erməni diplomat Ermənistan Respublikası hökuməti ölkə və region üçün dinc inkişaf dövrünün açılması strategiyasını qəbul edib və təbii ki, bu istiqamətdə addımlar atmağa hazırdır. Qəbul edib. Və digər tərəfdən isə regional kommunikasiyaların açılması da prioritetlərdən biridir və bu istiqamətdə də konkret addımlar atılır, deyə o bildirib. Amma müşahidələr əksini deyir. Martın 17-sində Laçındakı dövlət sərhədimizi qanunsuz şəkildə keçən Ermənistan parlamentinin həyəsinin fraksiyasının deputatları Azərbaycan Respublikası Xocalı rayonunun Pirlər və Xanabad kəndlərində olublar. Deputatlar Artur Xaçatryan, Geqan Manukyan, Kristina Vardanyan, Yelena Kirakosyan, Daşnak Sütun partiyasının Qarabağdakı nümayəndələrinin müşayiəti ilə Ağdam şəhər yaxınlığındakı kəndlərimizə gəliblər. Həmçinin erməni əhaliyə silah paylanılması barədə məlumatlar var. Bütün bunlar sülhdən xəbər vermir. Bəs ekspertlərimiz necə düşünür? Ermənistan həqiqətən mi Bakı ilə sülh müqaviləsi imzalamaqda maraqlı və hazırdır? Diyazı məlumatına görə deputat Şeyhun Məmmədov yeni müsavata bildirdi ki, Ermənistanın hazırki dövr əsas məqsədi vaxt uzadaraq və zamanla yenidən çirkin məqsədlərini həyata keçirməkdir. Bütün bu açıqlamalar tamamilə qeyri-səmimidir. Ermənistanın Xarici İşlər Nazirinin başçısının Azərbaycanın sülhlə bağlı təkliflərinin reaksiyası bunu bir daha təsdiq edir. Əvvəlki dövrdə də belə bir işçi qrupu yaradılmışdı, 3 ölkənin nümayəndələrindən ibarət. Bugünə kimi Ermənistan bu işçi qrupun görüşlərini pozur. Əgər indiyədək Ermənistanı 10 noyabr razılaşmasının bəndlərini tam yerinə yetirməyibsə, davamlı atəşkəsi pozursa, sərhədə təxribatlar törədirsə, hansı sülh hazırlıqdan söhbət gedə bilər? Yekun qənaət odur ki, erməni terrorçularını ancaq dəmir yumruqla işğalda qalan ərazilərimizdən çıxarda bilərik. Ukrayna kəşfiyyatının məlumatına görə Rusiya elitası Vladimir Putini zəhərləmək və qərblə ticarət əlaqələrini bərpa edəcək yeni lideri prezident postuna gətirmək üçün hərəkətə keçib.
Bu barədə İngiltərənin Daily Mail qəzetində dərc olunan məqalədə bildirilib. İddiaya görə Kiyev Putinin yerinə keçə biləcəyi şəxslərdən birinin Rusiya Federal Təhlükəsizlik Xidmətinin rəhbəri Aleksandr Bortnikov olduğunu bildirib. Bortnikov və Rusiya elitasının bəzi digər nüfuzlu nümayəndələrini Putin hakimiyyətdən uzaqlaşdırmaq üçün müxtəlif variantları nəzərdən keçirdikləri bildirilir. Onu hakimiyyətdən uzaqlaşdırmaq üçün zəhərlənmə, gözlənilməz xəstəlik və ya hər hansı digər variantlar seçimlər arasındadır. Ukrayna kəşfiyyatının məlumatında bunlar bildirilib. İngilis nəşrinin yazdığına görə şərait Putin istifaya məcbur edərsə və ya zəhərləndiyi bildirilsə, onun yerinə ən güclü namizəd Mikhail Mishustindir. Rusiyanın baş nazir vəzifəsini icra edən Mishustin siyasi İyerxariyada Putin'dən sonra ikinci yerdədir. Namizədlər sırasında ölkənin paytaxtı Moskvanın hazırki meri Sergey Sobyaninin də adı var. Rusiya dövlətinin digər mühüm qolu olan Federal Təhlükəsizlik Şurasını rəhbərlik edən Nikolay Patrushev bürokratiyada çox güclü figur kimi seçilir. Son namizəd isə Müdafiə Naziri Sergey Şoyqudur. Şoyqu hazırda Ukraynadakı hərbi əməliyyatlarda rəhbərlik edir.